Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün mən sizinlə asan hazırlanan kokoslu peçeni reseptini paylaşacağım. Çox asanlıqla hazırlanır, tez bir vaxtda hazırlanır. 15-20 dəqiqəyə hazırladım bu peçeniyələri və 40 ədəd peçeniyə bişirdim. Görün necə yumuşaq, dadlı, ləzzətli bir peçeniyədir. İndi keçək peçeniyənin hazırlanmasına. Yoğurma qabına 5 yemək qaşığı duru yağı əlavə edirəm. Bura 5 yemək qaşığı şəkər tozu əlavə edirəm. 50 milli süd əlavə edirəm. Və bunları qarışdırıram. Qarışıma 1 ədəd sındırdığım yumurtanı əlavə edirəm. Az rənginə görə sarı kök əlavə edirəm. Yarı rəndələnmiş limonun qabığını əlavə edirəm. Bunları da qarışdırıram. Qaba az duz əlavə edirəm. 1 çay qaşığı vanil. Bunu da qarışdırıram. 2 stəkan yarım un götürmüşəm. Bura 1 paket qabartma tozunu əlavə edirəm. Qarışdırıram bunu. Və indi bu qarışımı kütlənin üzərinə əlavə edirəm 2 dəfədən və əlimlə qarışdırıb xəmir yoğururam. Qalanımın da hamısını bura əlavə edirəm. Xəmiri yoğururam. Xəmirim artıq hazırdır. Belə yağlı bir xəmir alındı. Yoğurduğum xəmiri indi xəmir kəsənlə 4 bərabər hissəyə bölürəm. 4 gündə edəcəm. Dörd ədəd kündə hazırladım. Kündələri əlimlə belə masanın üstündə yayıb belə uzadıram. Uzun sov şəkildə haradasa hamısını 10 cm uzunluğunda belə uzun sov şəkildə yayıram. Xəmirləri belə uzun yayıb yan-yana yığıram və indi haradasa 3 cm enində hissələrə bölürəm xəmirləri. Doğrayıram hamısını bıçaqla. Doğradığım xəmirlərdən belə götürüb ovcumun içində kiçik toplar, yəni peçenələr hazırlayıram. Hamısını belə. Hazırlayıb bir kənara yığıram hamısını. Toplar hazırladım. İndi mən bu toplardan bir yumurtanın ağını ayırmışam sarısından. Hazırladığım bu yumru toplardan yumurtanın ağına salıram. Burada kokos var. Siz qoz əzməsi, fındıq əzməsindən də istifadə edə bilərsiniz. Kokosa batırıram belə. Və hamısını belə hazırlayıb soba listinə yığıram. Əvvəlcə yumurtanın ağına, sonra isə kokosa batırıram. Belə hazırlayıram. Peçeniyaları hazırlayıb soba listinə yığdım. İndi 180 dərəcəlik sobada 10-15 dəqiqə arası bişirəcəm. Peçeniyalarım bişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Çox yaxşı bişib. Çox dadlı, ləzzətli olur. Soyduqdan sonra yumuşaq. Hazırlanması haradasa 15-20 dəqiqə vaxt aparır. Hazırladığım xəmirdən 40 ədəd peçeniyə alındı. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Kanalıma abunə olmağı unutmayın.